Hər vaxtınız xeyir olsun, hörmətli Axıcı TV izləyiciləri. Həftənin yekunundayıq. Bu həftə də ölkəmizdə, beynəlxalq müstəvidə, regionda baş vermiş prosesləri, siyasi prosesləri təhlil etmək üçün studiyamıza Azərbaycan Respublikasının Qeyri-Hökumət Təşkilatlarına Dövlət Dəstəyi Agentliyinin Müşahidə Şurasının üzvü tanınmış hüquq müdafiəçisi Günel Səfərovanı dəvət etmişik. Günel xanım, xoş gəlmişsiniz. Xoş gəldim. Günel xanım, istərdim ilk olaraq sizi təbrik edim Müşahidə Şurasına üzv seçilməyinizdən və düşünürəm ki, siz həqiqətən də layiq bir vətəndaş cəmiyyətinin təmsilçisisiniz. Günel xanım, elə başlayaq vətəndaş cəmiyyətinin problemlərindən. Artıq bu həftə demək olar ki, ölkənin ən əsas müzakirəsi qeyri-hökumət təşkilatlarının ciddi narazılığı, fəaliyyət istiqamətləri. Hətta belə bir fikir də formalaşdı ki, artıq ölkədə 4000-ə yaxın qeydi iflic vəziyyətində olub. Buyurun. Əslində, çox sağ olun birinci təbrikə görə. Əslində, vətəndaş cəmiyyəti subyekti deyəndə biz təəssüf olsun ki, yalnız qeyri-hökumət təşkilatlarına nəzərdə tutduq. Əslində, qanunvericiliyə görə vətəndaş cəmiyyəti subyektləri genişdir. Bizdə amma əsasən fokus və fəal olan QHT-lərdir. Ona görə də elə QHT-lər haqqında danışaq. Çünki həm obyektiv, həm də subyektiv məqamlar var idi. Gəlin belə danışaq, bəli, siz mənim fəaliyyətimi də izləmişsiniz, əvvəlki fəaliyyətimi. Bilirsiniz ki, mən ömür boyu beynəlxalq təşkilatlarda fəaliyyət göstərmişəm. Qeyri-hökumət təşkilatlarında ekspert qismində olmuşam, amma bu sahəni, bu prosesi dərindən araşdırma eləyən hesabatların hazırlanmasında iştirak eləmişəm. Bəli, bəli. Və qeyri-hökumət təşkilatları 2000-in əvvəllərindən 2012-yə qədər çox belə bir böyük bir inkişaf mərhələsi keçdi. Və açıq istədim ki, bəli, 90-ların sonunda daha çox yaranmağa başladı QHT-lər. Amma 2005-lərdə, 6-larda böyük Azərbaycana beynəlxalq təşkilatlar gəldi, fəaliyyətlər genişləndi. Əvvəlki 90-cı illərdəki humanitar yönümlü QHT-lərdən daha çox insan hüquqları, inkişaf layihələri həyata keçirən qeyri-hökumət təşkilatları yarandı. Amma təəssüflər olsun ki, 2012-ci ildən sonra bunun da yenə də deyirəm, həm subyektiv tərəfdən yanaşa bilərik, həm də obyektiv bəzi beynəlxalq təşkilatların Azərbaycandakı fəaliyyəti və bəzi çox təəssüf ki, insanlarımızın fəaliyyəti ona gətirdi, çıxartdı ki, məhdudiyyətlər yaranmağa başladı QHT-lər üçün. Biz bunu nədə gördük? 2014-cü ildə qəbul edilən qanunda. 2014-cü ildə qəbul edilən qanun yalnız beynəlxalq təşkilatların Azərbaycandakı fəaliyyətini məhdudlaşdırmadı. Həm də qeyri-hökumət təşkilatların fəaliyyətinə təsir elədi. Niyə? Çünki biz istisna eləməyək də, biz axı çox mindik partiyalar deyil, üzvlük haqqı ilə formalaşaq. Bəli. Üzvlük haqqı bizdə daha çox formal xarakterləşirdə, razılaşaq bundan. Amma əsasən qrantların gəlməsi məhdudlaşdı və yerli donorçılıq institutunun inkişafına yönəldi. Qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi şurası yarandı, sonra Gənclər Fondu yarandı, ayrı-ayrılıqda nazirliklər qrant verməyə başladı. Amma müəyyən bir mərhələdə meydana çıxdı ki, bu maliyyə imkanları ilə bu qədər çox saylı qeyri-hökumət təşkilatını idarə etmək, qrant vermək mümkün deyil. Yəni, bugün hal-hazırki vəziyyət budur. Bəli, qeyri-hökumət təşkilatlarına... Əslində, üzr istəyirəm, Günel xanım, o həmin təşkilatlar Dövlət Dəstəyi Şurası və qeyd etdiyimiz nazirliklər müəyyən qədər qrantlar ayırırlar. Bəli, bəli. Ancaq onların həcmi... Çox aşağı. Mən sizlə tam razıyam, yəni bilirsiniz ki, həm də 20 ilə yaxındır ki, mən də qeyri-hökumət təşkilatının rəhbəriyəm və çox azdır. Demək olar ki, azlıq təşkil edir. Yəni, o proses hər zaman gündəmdə olubdur. Buyurun. Biz burada azlıqla yanaşa, əhatəlik dərəcəsinə baxaq da, gəlin razılaşaq, heç kəs bunu istisna etmir. Hətta QHT Şurasının o vaxtki heyəti də, Müşahidə Şurasının üzvləri də deyirdi ki, 6-7 minlə manat civarında layihə məbləği ilə ciddi iş görmək mümkün deyil. Bu, dünyanın hər yerində bu cürdür. Xüsusilə də bilirsiniz, həmin dövr üçün yanaşma bu idi ki, hökumətində, dövlətində yanaşması bu idi ki, çox QHT, az-az maliyyə. İndi yanaşma da dəyişir. Xüsusilə Qarabağda bizim o işğal olunmuş torpaqlarımızı geri qaytardıqdan sonra... Günel xanım, üzr istəyirəm, bu mövzuya toxunacaq. Aha. Orada bir məqam unutduq, istərdim o məsələyə münasibət bildirəsiniz. Həmin o təşkilatlar ki, var idi, beynəlxalq təşkilatlar. Bəli, bəli. Açıq etiraf edək ki, onların ayırdığı, deyək ki, vəsait
100 min dollar həcmində idi. O da müəyyən bir kəsimlər üçün nəzərdə tutulurdu. Ölkəmizdə fəaliyyət göstərən, deyək ki, radikal müxalifətin nəzarətində olan o qeyri-hökumət təşkilatlarının rəhbərlərinə. Yəni bilirsiniz ki, yəni bütün ölkələrdə həmin o qeyri-hökumət təşkilatları adı altında xarici xüsusi xidmət orqanlarının kəşfiyyat bir əməliyyatları olur. Yəni vətəndaş cəmiyyətinin adı altında bir çox ölkələrdə biz bunun şahidi olmuşuq, istər Gürcüstanda, istər Ukraynada və digər ölkələrdə. Yəni bu məhdudlaşdırılmanın fəlsəfəsində əslində dövlətin həmin o 100 minləri alan o qeyri-hökumət təşkilatları ki var idi. Onlar üçün mən deyərdim nəzərdə tutulmuş bir məhdudiyyət idi. Onların qarşısının alınması idi. Yəni o 5-ci kolonun formalaşması, inkişaf etməsi o da müəyyən bir qüvvələrin əlində idi qeyd etdiyim kimi. Misal çəkə bilərəm. Misal çəkə bilərəm. Xədicə İsmayıl. Uzun müddətdir biz onu tanıyırıq. Sorosun və digər fondların Azərbaycanda nümayəndəsidir. Ona pul yönəlirdi və o da həmin özünə yaxın bir neçə şəxs arasında söhbət küllü miqdarda maliyyə vəsaitlərinin xərclənməsindən gedirdi. Yəni bu baxımdan dövlət deyək ki, bu proseslərin qarşısını almaq üçün həmin qanun layihəsinə dəyişiklik etdi və sizlə də razıyam ki, o proseslərdə digər o QHT-lər var idi ki, həqiqətən də Azərbaycanda bir sıra sosial layihələri, məktəb tikintisini nümunə çəkə bilərəm, başqa bir kənd yerlərində onlara bir maneçilik yaratdı. Buyurun. İnkişaf layihəsi olsun. Əslində gəlin buna biraz açıqlama gətirək. Gəlin belirəyək ki, qeyri-hökumət təşkilatları var idi. Sözsüz ki, biz ictimai sektorun siyasiləşməsindən narazıyıq. Çünki bu daha çox qeyri-hökumət təşkilatları siyasi fəaliyyətlə məşğul olmaq istəyirlərsə, getsinlər partiya yaratsınlar, məşğul olmaq istəyirlər. Bəli, əslində qanunda da qadağandır. Bəli. Amma burada məqam nədən ibarətdir? Məsələn, Xədicə xanım da digəri də başqası da mən onların təmsil olunduğum beynəlxalq təşkilatlardan qrant almayıblar, fəaliyyətlərini izləməmişəm. Amma sizin dediyiniz məsələlərlə bağlı, məsələn, Soros fondunun fəaliyyəti, NED-in fəaliyyəti, NDI-in buradakı fəaliyyət və s. Sadəcə orada bir məqam var, Niyamət müəllim. Razıyam sizlə ki, yəqin ki, dövlət strukturlarının əlində bizim də bilmədiyimiz müəyyən faktlar var idi. Mən bunu istisna eləmirəm. Bunu, çünki biz zaman-zaman müzakirə eləyəndə dövlət qurumları deyir ki, bizdə olan faktlar var idi və biz bunları aşkarlamışdıq. Amma mənim burada o zaman həmin qurumlara sualım olur. Bunun qarşısı alındımı? Xeyir. Bugün mən sizə NED-in 2020-ci ildə Azərbaycanına verdiyi maliyyənin 1 milyon dollardan çox maliyyənin siyahısı, bilirsiniz ki, onlar çap eləməlidir. Məsələn, burada mən məlumat üçün deyim ki, QHT-lərə Amerikan təşkilatları istər-istəməz siyahıları çap eləmək məcburiyyətindədir. Çünki onlar dövlət departamentində hesabatlıq və audit nəzarəti var. Amma bir çox Avropa fondları, qurumları var ki, onlarda bu qayda yoxdur və onlar heç çapda eləmirlər ki, biz heç bir hesabatda göstərimdə hamısına aid deyirlər. Sözsüz ki, bəzi sizin dediyiniz kimi o radikal kəsmi formalaşdırmaq üçün formalaşan fondlar var da. Biz onları necə yoxlaya bilirik, hansı yoxlama mexanizmimiz var? Əgər biz dövlət qurumları deyir ki, biz rəsmi sürətdə həmin o gələn məbləğin qarşısını almışıq, rəsmi alınıbsa bu qeyri-legal formaya keçibdir. Ya servis kontraktlar formasında həmin o maliyyə davam edibdir. Razıyam, Gürcüstan üzərindən bu proseslər aparılır. Gürcüstan üzərindən nəqdləşmə formasında ayrı-ayrı xarici Azərbaycana gələn insanların nəqd formasında gətirildi. Yəni bu proses fərqli formada, bilirsiniz bu nəyə oxşayır, nə qədər məhdudiyyət olsa, o qədər də fərqli yollar tapılır ki, biz bunu necə davam edə bilərik. Alternativ yollar. Siz nə razıyam buna? Amma bu eyni anda, bir dəfə mən belə bir status yazmışdım ki, mən beynəlxalq təşkilatda işləmişəm, o bölgüdən xoşum gəlməsə də, amma həm hökumət yönümlü, həm də bilirsiniz ki, indi Azərbaycanda məmurların çox sayılı QHT-ləri var da, bunu istisna eləyə bilmərik. Onların çoxu da həmin o beynəlxalq təşkilatlardan qrant alırdılar və sözün açığı işləyən, normal fəaliyyət göstərən sizin təşkilatınız kimi digər təşkilatlar var idi ki, Azərbaycana çox yaxşı töhfə verirdilər. Məsələn, Yaponiya səfirliyi Azərbaycana məktəblər tikildi, deyək ki, tibbi məntəqələr tikildi. Ambulator müəssisələr tamamilə doğrudur. Digər səfirliklər də var. Su xətləri, yeni su xətləri. Bəli, artizan qurumlarıdır və s.
Bununla məşğul olan digər inkişaf layihələri var idi ki, onlar gedirdilər, gənclərdə hazırlaşdırırdılar. Onlara BMT-nin layihələri. Bəli, bəli. Məsələn, UNHCR-ın layihələrində, UNFPA-nin qadın iştirakçılıq layihələrində bilirsiniz ki, məsələn, BMT-nin layihələrinin tərəfdarı mütləq bir tərəfdən hökumət dövlət nümayəndələrindən biri olur da. Və yaxud digər səfirliklər və beynəlxalq fondlar. Bunların hamısının qarşısını alanda yenə də indi hansı mənzərə yaranıb? Mən sizə açıq deyim, mən bunu çox açıq aydın hökumət nümayəndələri ilə də müzakirə elədik, dövlət qurumlarla da müzakirə elədik ki, baxın, artıq həmin o şəxslər ki, ehtiyatlanırdıq ki, radikallaşmağa doğru addımlar atır Azərbaycanda, onlar qeyri-legal formada bu maliyyəni Azərbaycana daxil edir və fəaliyyətlərin vizuallığını görmürük. Yenə əvvəl vizuallıq görsənirdi, bilirdi, hökumətin məlumatı olurdu ki, bu harda hansı fəaliyyətə həyata keçirilir. Bəli, bir tərəfdən həmin o beynəlxalq təşkilatlara, fondlara yazdım gəlir ki, vallahi onlar da o layihələri həyata keçirtmirlər. Onlar o layihə ilə özlərinin vəziyyətlərini yaxşılaşdırır. Nə bilim, əlavə ev alırlar, əlavə hansı bağlılar. Şəxsi maraqlarına xidmət edirdi. Çünki hansı qeyri-legal pulun hansı hesabatlığından söhbət gedə bilər. Bəzən də təəssüf olsun ki, biz müharibə müddətində gördük ki, hələ də o qüvvələr Azərbaycanın mövqeyi əleyhinə təəssüf olsun ki, fəaliyyət göstərdilərdi. İndi çox az idi, amma var idi. Yəni, biz sosial şəbəkədə də gördük, biz gündəlik o həyatımızda da gördük ki, Azərbaycanlılar, hansı ki o qrup, bütün novorçuları əlavə eləmirəm, yəni o müharibə istəməyən bütün kəsimi əlavə eləmirəm, amma bir kəsim var idi ki, həqiqətən Azərbaycanın mövqeyinə zidd fəaliyyət göstərirdi. Bəli, bu dəfə informasiya mübarizəsinin yaxşı təşkil olunduğunu biz gördük, etiraf eləyək ki, ilk dəfə biz burada çox güclü idik, amma onun yanında da bu qüvvələr var idi. Xaricdə fəaliyyət göstərən qüvvələr var idi. Daxildə. Həm bu maliyyə yalnız daxilə də gəlmir, niyamətli mənim. Xaricdə Azərbaycan əleyhinə fəaliyyət göstərən qruplara da gedib. Eyni şəbəkədir də, Cüneyt xanım. Bunlar həm Azərbaycanın dövlət maraqlarını sevməyən qüvvələrdir, güc mərkəzləridir və bunlarla yanaşı güclü erməni diasporasının fəaliyyəti var. Yəni, bunu açıq etiraf etmək lazımdır. Onların erməni onun təsisçisidir. Bax, mən misal çəkim. PİN təşkilatını. O dövrdə Xocalı faciəsində körpə uşaqların, övladlarımızın orqanlarını bu satışı ilə məşğul olubdur. Yəni, bax, belə bir təşkilatlarla Azərbaycanda mövcud olan o bir sıra qeyri-hökumət təşkilatları var idi ki, onlar maliyyəni ondan alırdılar. O necə deyərlər, pulu kim verirsə, havanı da o sifariş verir. Çox yəni, bu da dövlətimizin maraqlarına çox zidd idi. Yəni, biz nəzərə alsaq ki, bizi qarşıda İkinci Qarabağ savaşı gözləyirdi, müharibə gözləyirdi və biz onların qeyd etdiyimiz kimi müəyyən qədər fəaliyyətini də gördük. Yəni, bütün bunlar dövlətin bir görəvi idi, bunların qarşısı alınmalı idi. Bəli, bəli, razıyam ki, həmin o dövr üçün ola bilsin ki, bu qanunvericilik vazkeçilməz bir addım idi. İndi sadəcə nə baş verdi? Gəlin xronoloji baxaq da, biz 44 günlük müharibəyə bir hazırlıq mərhələsi də gedirdi də. Yadınıza gəlir, ondan əvvəl Prezident aparatının nümayəndələri Hikmət Hacıyev QHT-lərlə görüş keçirildi. Bəli, bəli, intensiv, bəli, intensiv görüşlər oldu. Həm Zoom görüşləri olurdu, bəli. Həm şəxsi görüşləri olurdu. Ondan sonra müharibə oldu, bütün qeyri-hökumət təşkilatları da, vətəndaş cəmiyyətinin digər subyektləri də sanki bir səfərbər oldu da. Mən doğrudan da çox təqdir edirəm hər kəsin fəaliyyətini. İnformasiya mübarizəsi apara bilən o mübarizəni apardı. Yardım eləyə bilən yardımını elədi. Elə bizim ofisimizdən gənclər və yardıma gələn insanlar əksik olmurdu açıq. Hələ bir balaca bir qeyri-hökumət təşkilatını mən misal gətirib. Bu baxımdan bu gücü gördük. Bir də bilirsiniz burada nəyə yaxşı fəaliyyət göstərə bildik, Niyaməti mən. Biz bir neçə beynəlxalq təşkilatları Azərbaycana mülki əhalinin öldürülməsi ilə hədəfə alınmasına bağlı dəvət edir. Müharibə dövründə, bəli, təxminən 100 vətəndaşımız. Bizim üçün vazkeçilməz idi. Çünki bugünə qədər Azərbaycanda, Human Rights Watch-da, Amnesty International-da, digər o əsasımız insan hüququdur deyən beynəlxalq təşkilatlarda məcbur olub bu faktı işıqlandırmaq
işıqlandırdılar. Çünki bu gözlə görünən idi də. Ermənistan haranı hədəf almışdı? Gəncəni. Gəncənin nə əlaqəsi var idi? Bakını hədəf almışdı. Mingəçevir su elektrik stansiyasına hədəf almışdı. Yəni bu danılmaz faktlar idi. Bərdənin özünüz bilirsiniz. Tərtəri yerlə insan eləmişdir. Hətta Xızıya qədər raket atmışdılar. Bəli, siz təsəvvürünüzə gətirin ki, bunların hamısının işıqlandırılması elə bir faktlar idi ki, gözlə görünən faktlar idi və bunu istisna edə bilməzdi bu beynəlxalq təşkilatlar. Bəli, bizim razılaşmadığımız məqamlar var idi. Çünki bu hesabat Azərbaycanda hazırlanırsa, Ermənistanda da hazırlanırdı. Məsələn, orada çox maraqlı bir hesabatda məqam var idi da. Deyirlər ki, Azərbaycan ordusu Xankəndində yerləşən uşaq deyək ki, xəstəxananı hədəf alıblar. O xəstəxanada da uşaqlar dünyaya gəlirdi. Belə bir xəstəxanada. Bəli, bəli. Doğum evini. Doğum evini. Doğum evini. Doğum evindən çıxanların hamısı kişilər idi. Hərbi geyimli əsgər paltarlı. Mən başa düşmədim hələ ki, oradakı o hədəfin hədəf ona görə orada hədəf alınmışdı ki, siz əskərlərinizi yerləşdirmişdiniz, silahlarınızı, sursatlarınızı yerləşdirmişdiniz və doğum evi olaraq istifadə eləmirdiniz oranı. Necə olur ki, siz Ağdama getdiniz, gördünüz Ağdamı. Ağdamı bar-bar kimi darmadağın eləmişsiniz. Heç bir daşı daşın üstündə qoymamışsınız. Füzulidə, Ağdamda çox bərbat vəziyyətdə idi. O Şuşa bəhbəhlə göyə ki, təqdim elətdiyiniz Şuşanın hansı gündə saxladığınızı biz gördük. Deməli, burası sizin torpağınız olmayıb da. Və sizin bir dənə balaca kilsəyə, kənara atılan bir bombadan kilsəyə təsir olur. Siz onu bütün dünyaya barbar bağırırsınız, amma biz yerlə yeksan olunmuş torpaqlarımızda müharibəyə getməyən şəhərlərimizdə. Bəli, əslində, Günün xanım, biz hər zaman bir Ali Başkomandan İlham Əliyev də qeyd etdi. Biz Ermənistanın mülkü şəxslərini hədəfə götürmədik müharibədə. Bəli. Bir dənə də olsun onlara belə qırat, mərmi atmadıq. Mülkü bəli, insanların yəni hədəf götürmədik. Yəni, bunun özü də böyük bir hadisə idi. Həmçinin qeyd etdiyiniz kimi, Ermənistan isə əvəzində bizim mülkü müharibə getməyən 100 kilometrlə aralı deyək ki, şəhərlərimizi, mülkü şəxslərimizi qətlə yetirdi. Bizim ermənilərdən fərqimiz bundaydı. Eyni zamanda da bugün, bilirsiniz, biz beynəlxalq platformalarda fəaliyyət göstərirdik. Siz bilirsiniz ki, sülh qoruculuğu, xalq diplomatiyası deyilən çoxlu layihələr həyata keçirildi beynəlxalq təşkilatlar. Biz onların hər birini qeyd eləmişik. Ermənistanda təsəvvürünüzə gətirin ki, sülh platforması yaradan insanlar müharibə dövründə yazırdılar ki, Gəncənin hədəfə alın, bu ərazini vurun, filan binalarını vurun, havalanı hədəfə alın, aeroportu vurun, bəli. Nə bilim, Bakının filan ərazisini vurun, birbaşa su elektrik Mingəçevir stansiyasını su vurun bəli, ki, böyük minlərlə insan ölsün. Siz təsəvvürünüzə gətirirsiniz, indi hansı beynəlxalq təşkilat mənim qarşımda oturub yenidən iddia eləyə bilər ki, onlar sülh istəyən bir qrupdur, siz gedin onlarla yenidən danışıq aparın. Bəli, bu prosesdə çox böyük bir qism əsl üzünü göstərdi. Bugünəcən dostcan dedikləri insanlar var idi də. Mən ümumiyyətlə sizə açığını deyim ki, xalq diplomatiyası layihələrinə çox əvvəldən inanmamışam niyə mən. Çünki Ermənistan, bilirsiniz, təcavüzkar tərəf Ermənistanıydı və bizlə yaşamaq istəməyən onlar idi. Birgə yaşayışı ideyasının bizdən çıxmasını mən istəmirdim. Niyə istəmirdim? Çünki zaten biz bir yerdə yaşayırdıq. Onları vəzifəyə gətirib oturtmuşduq. Onlara çox gözəl, Bakının ən gözəl yerlərində onları yaşayırdı. Azərbaycanın ən gözəl yerlərində bərabər hüquqlu vətəndaşlarımızdır. Hələ bəkəndə bəzən biz onlara üstünlük verirdik. Hətta bəzən biz o etnik azlığı hiss eləməsin deyəndə çox təəssüf olsun ki, ermənilərə bəzi yerlərdə üstünlük verirdik. Bu, dünyanın heç bir yerində görsəməyib. Niyə bu qədər etnik tərkibi fərqli olan Azərbaycanda talışlarla, ləzgilərlə, avadlarla, kürdlərlə, kürdlərlə heç bir problem çıxmır. Amma bu ermənilər Azərbaycan ərazisinə, Gürcüstan ərazisinə, Sabah Rusiya ərazisinə, Türkiyə ərazisinə iddia eləyir. O qədər bilsiz təcavüzkar bir ölkədir ki, hər qonşuluqda oldu, olmadı, həmin o ərazilərə iddia eləyirlər ki, bura Azərbaycan, Ermənistanındır. İndi bu məsələdə də razıyam. Gətirək bunu QHT-lərin fəaliyyətinə. Siz sonra da gördük ki, indi hansı prosesdədir, hansı yerdədir, onu izah eləyim ki, narahat olan insanlar da buna qulaq assın. Çox sağ olun ki, əslində bunu gündəmə gətirdiniz. Qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Agentliyi formalaşdı.
Müşahidə Şurasının demək olar ki, tərkibi 90% dəyişildi, dövlət nümayəndələri qaldı və sədrimiz Azay Quliyev qaldı. Siz bilirsiniz ki, əslində bunu çox açıq formada müzakirə eləmək istəyirəm ki, qətiyyən qeyri-hökumət təşkilatları belə fikirləşməsin ki, şura köhnə idi, agentlik yeniləndi, buradakı əvvəlki nə bilim təşkilatlarla münasibət qətiyyən belə bir şey yoxdur. Yox, hər kəsin fəaliyyəti var müsbət istiqamətində. Biz bunu görmüşük. Müşahidə şurasının üzvlərini də tanıyırıq kifayət qədər. Keçmiş o həmkarlarımızı da, onlar da Azərbaycan dövlətinin inkişafı üçün xidmətləri olmuş insanlardır. Bəli. Əl-Məmməd Nuriyev, Sahib Məmmədov, bəli. Demək, hamısı. PIN-lə bağlı faktları, digər məsələləri Sahib Məmmədovun hesabatlarına qoyur. Biz beynəlxalq layihələrə gedirik, beynəlxalq tədbirlərə gedirik. Həm Sahib Məmmədovun oradakı özünü, Azərbaycanı təqdimatını görürük, həm digərlər. Yəni, bunu danmaq olmaz. Ümumiyyətlə, şuranın fəaliyyəti həmin dövr üçün çox məhsulda fəaliyyət göstərib. Əslində, Cənab xanım, son 10 ildə QT şurası yaranandan sonra vətəndaş cəmiyyətinin çox böyük fəaliyyətini biz görmüşük. Bəli, yəni, bəli. Çox, bütün istiqamətlər üzrə. Yəni, mən 10 ildir o şura ilə bir QT bir sədri kimi əməkdaşlıq edirik, layihələr icra edirik. Siz bunu görmüşsünüz dəfələrlə. Tədbirlərimiz də olub. Yəni, il ərzində belə deyək, təxminən 600-dən artıq QT layihəsi icra olunurdu. 10 minlərlə insan bu prosesə cəlb olunurdu. Həm beynəlxalq platformada Azərbaycanın dövlət maraqlarının müdafiəsi istiqamətində. Biz gərək hər şeyi obyektiv demək lazımdır. Cürxan, mən elə bir şəxsəm ki, hər kəsin fəaliyyətini olduğu kimi tənqid etmək imkanlarım var və tənqid edəcəyik növbəti suallarımda. Ancaq bütün proseslərdə QT Şurasının fəaliyyət istiqaməti, yeni yaranmış Müşahidə Şurası. Mən düşünürəm ki, hər iki qurum Azərbaycanın dövlət xidmətlərinin inkişaf etdirilməsində belə maraqlı olan şəxslərdir, ziyalılardır, hörmətli insanlardır. Yəni, mən bu cür dəyərləndirirəm. İndi üzr istəyirəm, bax, belə bir məqam yaranıb və qeyd etdiyimiz kimi, dövlət üçün vətəndaş cəmiyyəti çox böyük bir əsaslı bir platformadır, vacib bir platformadır. Ancaq bu artıq 8-9 aydır. Vətəndaş cəmiyyəti tam iflic vəziyyətinə düşüb. Yəni, gördünüz, mən də bir status yazmışdım ki, Maliyyə Nazirliyi ölkədə 4000 QT-ni iflic edib. Günahı da agentliyin üstünə atır. Bax, bu həftənin ən böyük mövzusu, müzakirəsi bu olub. Cənab xanım, indi istərdik, bax, bu məsələyə tam aydınlıq gətirəsiniz ki, nə baş verir vətəndaş cəmiyyəti institutunda? Ümumiyyətlə, bu məsələlər bizi də çox narahat edirdi. Yəni, agentliyin burada biraz heç bir qurumu üzərinə tamamilə atmaq olmaz. Niyə? Birincisi, biz müharibə şəraitindən çıxdıq və açığı QHT agentliyinin yaradılması qeyri-hökumət təşkilatları üçün də bir gözlənilmədən oldu da. Məsələn, şəxsən mənim özüm orada dəvət olunanda bir neçə agentliyin yaranmasına bir neçə gün qalmış mənə dedilər ki, biz belə bir agentlik formalaşdırmaq istəyirik, biz sizi o müşahidə şurasında görürük, Günel xanım. Mən bunu əlbəttə ki, mən sizə açıq deyim ki, həmən qəbul eləyə bilməzdi, insan bir fikirləşməlidir ki, bizim öz fəaliyyətimizlə biz bunu düzəldə biləcəyikmi? Məsələ ondan ibarət ki, bugün bizim tənqid etdiyimiz tərəfləri QHT Şurasının özü də tənqid edir, QHT-lər də tənqid edirdi. Bizim istədiyimiz hamımızın istəyi nədən ibarətdir? Güclü vətəndaş cəmiyyəti, güclü dövlətdir. Biz bunu qurmaq istəyirik hamımlıqla. Yəni, biz bunu deyəndə QHT agentliyi nəzərdə tutulmur, qeyri-hökumət təşkilatlarının hamısı bütün, nəzərdə tutulmur. Bəli, bütün. Bəli, bugünə cən şikayətlənmirdik ki, çoxlu layihə, az büdcə. Biz fikirləşirik ki, bəli, kiçik qrant ayıraq, ayrıca bir meyyan müəyyənləşdirək ki, kiçik qrantlarla işləmək istəyən qeyri-hökumət təşkilatları, hansı ki, indi hamısının ofisi yoxdur, hamısının işçi heyəti yoxdur, hamısı böyük layihələri həyata keçirtməkdə təcrübəsi yoxdur. Bəli. Həmin o kiçik qrantlarla, 10-15 minlik qrantlarla orta fəaliyyət göstərən təşkilatlar, deyək ki, onlar milli səviyyədə, Azərbaycanı əhatə eləyən səviyyədə, daha deyək ki, fundamental işlərlə məşğul olacaqlar. Onlara orta məbləği biz müəyyənləşdirək. Böyük məbləğlər isə Azərbaycan üçün önəmli, əhəmiyyət daşıyan milli
əhəmiyyət daşıyan Azərbaycanın təbliğatı ilə bağlı. İndi orada sözsüz ki, hələ meyarlar tam təsdiqlənməyibdir. Təsdiqlənəndən sonra da açıqlanacaq və bütün QHT-lər buna razı olacaqdır ki, axır ki, hamıya ümumi yanaşma yox. Ümumiyyətlə, bu sektoru qaydaya salan bir yanaşma olacaq. Mexanizm. Mexanizm olacaqdır. Bəli, biz bugün müzakirə edirik beynəlxalq layihələri, amma biz unuturuq ki, Niyamət müəllim, bizim daxilimizdə kifayət qədər qrant verən nazirliklər, qurumlar, müxtəlif komitələr var. Eyni zamanda agentlik olaraq biz bu qrant siyasətini elə formalaşdıraq ki, burada narahatlıq və narazılıq yaranmasın ki, tutaq ki, bu nazirlik ancaq bu 5 QHT ilə işləyir. Bu nazirlik ancaq bu 10 qeyri-hökumət təşkilatının və nazirliklərin verdikləri məbləğlər, kiçik məbləğlər deyil, kifayət qədər böyük məbləğlər var. Və yaxud gənclər fondu ancaq bu qeyri-hökumət təşkilatlarının. Bir konseptual dövlət üçün qrant siyasətini formalaşdıran sənədlər hazırlayırıq. Və bu sənədlər, inanın, bir günün işi deyil, günlərlə müşahidə şurasının üzvləri oturub, bu sənədləri hazırlayırlar, kiçik qruplarda görüşürük, təsdiqləyirik, yenidən müşahidə şurasının müzakirəsinə təqdim edirik. Burada digər bir məsələ də var ki, bütün qeyri-hökumət təşkilatları bilir ki, dövlət qurumlarda bürokrati qaydalar var. Biz bu qaydaları deyə bilmərik ki, siz bugün baxın bu sənədə, bugün qərar verin bu sənədə. Dövlətin özünün də məşğul olduğu minlərlə iş var. Agentlik də bunun bir hissəsidir. İndi biz Maliyyə Nazirliyinə təqdim elədiyimiz məsələlərdə hamı bilir ki, razılaşıb razılaşmadığımız məqamlar olur da. Bu sayla bağlı, strukturun təsdiqi ilə bağlı, maliyyə büdcəsinin, maliyyə ilinin, büdcənin təsdiqi ilə bağlı məqamlardır və bu zaman aparır. Mən də əlbəttə ki, o müşahidə şurasının üzvü kimi istəyərəm ki, bu dəqiqə qərar verirsin. Siz təsəvvürünüzə gətirin ki, biz aprel ayından bu günə qədər bizim nə ofisimiz tamamilə formalaşıbdır, nə bizim büdcəmiz tamamilə formalaşıbdır ki, təhvil təslim prosesini biz aparaq. İşçi heyətini biz formalaşdıra bilmirik ki, indi bu prosesi sürətləndirəcəyik və qeyri-hökumət təşkilatları əksinə... Yoxam, əslində hamını maraqlandıran bir sualı deyim sizə. Bu niyə? Bu, niyə formalaşmamışsınız? Niyə ofisiniz yoxdur? Niyə Maliyyə Naziri və s. Axı, söhbət burada həm də Cənab Prezidentin imzaladığı sənəcamdan gedir. Yəni, bilirsiniz ki, dövlət büdcəsindən bu il üçün təxminən 5 milyon manata qədər QHT-lərə və s. ayrılıb. Artıq 9-cu aya keçirik. Yəni, 5 ayda, aprel ayında yeni yaranmış agentlik fəaliyyət göstərir. Onda belə çıxır ki, bu il qrant müsabiqəsi elan olunmayacaq. Bu da çox vacib bir sualdır. Mən sizə deyim bu məsələ ilə bağlı niyəsini. Birincisi, qərar verildi mart ayındakı agentlik yaranacaq. Artıq orada bizdə yanvar, fevral, mart ayı və artıq bilirsiniz bu işçilərin işdən deyək ki, müvəqqət uzaqlaşdırılması prosesi çəkdi. Aprel ayında bizim təsdiqimiz və bizim müşahidə şurası kimi tam formalaşmağımız gəldi may ayına çəkdi. Bizim iclaslarımız başladı, biz sonra icraçı direktorla bağlı ilkin o strukturu formalaşdırmağa başladıq. Digər bir məsələdə, Niyaməti müəllim, heç bəzi qeyri-hökumət təşkilatları var ki, keçən ildən, 2020-ci ildən qrant alıblar, onların 30%-i heç ödənilməyibdir. Belə bir hallar da var ki, biz bunu müşahidə şurasında qaldırmışıq ki, biz bunu bu büdcədə nəzərdə... Layihə icra olunub, yekunlaşıb, onlara, bəli, agentlik ödəniş etməyib. Az sayda deyil. Çünki bu prosesə bunun sadə cavabı var. Səbəb nədir, Cünxan? Səbəb ondan ibarət ki, bu prosesə hazır deyilik. Bu agentliyin yaranması, strukturun dəyişməsi, necə ki media agentliyi yarandı, necə ki digər agentliklər yarandı da ki, bir dəfə ləğv olundu media. Amma onlar dərhal qrant müsabiqəsi elan elədilər, mətbuatda vəsait ayırdılar. Onlarda formalaşma 7-8 ay çəkdi və büdcələri təsdiq olmuşdu. Bizdə sadəcə problem ondadır ki, yeni agentliyin büdcəsi təsdiqlənməyibdir. Biz meyarları, sənədləri Nazirlər Kabinetinə vermişik. Agentliyin həm də qeydiyyata alınmalıdır. Orada o, bilirsiniz, belə də, deyək ki, ştampdan tutun, o sənədləşmə, icraçı direktorun təsdiqlənməsi və s. Və siz təsəvvürünüzə gətirin ki, artıq icraçı direktor və digər orada indi texniki işlərə kömək eləyən bir neçə adam var. Onlar maaşsız neçə vaxtı bu fəaliyyətdə kömək edirlər, dəstək göstərirlər. Bir balaca, mən qeyri-hökumət təşkilatlarına bir balaca da səbr arzulayıram ki, səbirli olaq, biz burada qarşı tərəf deyirik, biz eyni xəttəyik, eyni tərəfik niyamətdir müəllim. Yəni,
bizim də istəyimiz, bugün şuranın üzvü kimi əlbəttə mən də istəyirəm ki, qrant elan edək, hamı sakitləşsin, biz yaxşı qeyri qrantlar verək, amma bu proseduru hal-hazır ki vəziyyətdə apara bilmirik. Ona görə apara bilmirik ki, o sənədlərin təsdiqi müəyyən vaxtlar aparır. Biz hər dəfə orada bir dəyişiklik olanda yenidən o sənədi götürürük, baxırıq, yenidən təsdiqləyirik və bu da elə bilin ki, biz... Onda belə başa düşürük ki, sizin qurumla, agentliklə Nazirlər Kabineti arasında olan bu proses gedir, bu yoxsa proses, Maliyyə Nazirliyi arasında? Bu narazılıq deyil. Bu yox, narazılıq yox, narazılıq yox, müzakirələr, narazılıq demirəm. Bəli, həm də ki, Maliyyə Nazirliyi arasında. Bilirsiniz, yenə də deyək də, indi etiraf eləyək ki, Maliyyə Nazirliyi bizim şurada da üz var, amma Maliyyə Nazirliyi adətən necə bir qurumdur da, həmişə o maliyyəni müəyyən qədər kəsməyə çalışır. Gəlin onu etiraf eləyək də, bu da təbiidir də. İndi mən başa düşürəm ki, biz bütün agentlik deyil ki, bu boyda dövlətin büdcəsi var, sosial büdcə var, bizim infrastruktur büdcələrimiz var. Nə qədər böyük dövlətdir bu, onun hamısına bir nazirlik məsuldur. O nazirliyin də etiraf edək ki, bu çatdırmaq var, bu məsələləri tənzimləmək var. Burada təsəvvürünüzə gətirin ki, Rübdə bir dəfə yığışacaq müşahidə, şurası biz ayda 2-3 dəfə yığışırıq. O qədər tələsirik ki, bu məsələləri həll edək. Amma burada bizdən də asılı olmayan məqamlar var. Yəni, biz sinəmizi geriyə çəkməmişik. Əksinə, biz gələn həftə yenə də görüşəcəyik. Bu məsələlərə son qoymaq istəyirik ki, artıq mən orada müşahidə şurasının üzvü kimi işə götürmə komissiyasındayım. Artıq bir strukturu təsdiqləyək və artıq işə başlasın. Biz oradakı təsəvvürə gətirin ki, indi daxili bəzi məsələlər var ki, çox istəmirəm onu müzakirə edəyim. Amma hər işi müşahidə şurasının üzvləri görür. Bəli, yəni, bəli. Bu sənədi biz ayrı vaxt tutaq ki, bunu hansısa bir işçi görməliydi. Biz bunu da görürük ki, iş proses geçsin. Günah xanım, mən sizə bir məlumat da verim. Deməli, mənim yazdığım o statusda ki, Maliyyə Nazirliyi 4000 qeytini tam bəli. İflic vəziyyətinə salıb, bizim çox hörmətli, tanınmış, beynəlxalq səviyyədə tanınmış, dünyanın tanıdığı hüquq müdafiəçisi Navella Cəfəroğlunun həmin mənim statusumun altında belə bir rəy var. Ki, Niyaməddin bəy, gəlin yığışaq, cənab prezidentə müraciət edək. Artıq, yəni Navella xanımın dilindən belə, mən bunu məlumat üçün sizə deyirəm. Bəli, bəli, yəni, artıq gördüm, mən səhvləmləmsə gördüm. Bəli, bəli, bir sıra tanınmış qeyd elər. Biz siz, Günah xanım, söhbət nədən gedir? Yəni, biz qeyd etdiyimiz kimi, müharibə bitib döyüş meydanında, ancaq beynəlxalq müstəvidə, ölkə daxilində böyük bir platforma olan vətəndaş cəmiyyəti bugün heç bir fəaliyyətlə, sıfır səviyyəsindədir. O baxımdan biz bu məsələni nə üçün qaldırırıq? Yəqin ki, siz izləyirsiniz. Mən verilişimdə hər zaman qeyri-hökumət təşkilatının nümayəndələri olanda, millət vəkilləri olanda bu prosesi qaldırırıq ki, dövlətimizin maraqlarını təmin edilsin. Axı, bura kifayət qədər maliyyə də ayrılıb. Cənab Prezident bu, hər zaman bu istiqamətdə çox geniş yer ayırıb və nəhayət, ən vacib bir faktor, ictimai nəzarətin formalaşması. Prezident hər zaman bunu gündəmə gətirir. İctimai nəzarət hansı formada formalaşmalıdır? Vətəndaş cəmiyyətini inkişaf etdirməklə. Bu baxımdan bu bizim üçün, hər birimiz üçün önəmli bir məsələdir. Söhbət bir neçə təşkilatdan getmir. Minlərlə təşkilatdan gedir ki, axı, qeyd etdiyimiz kimi, biz niyə susaq? Mən sizi, Günay xanım, sizi mən deyək ki, uzun müddətdir izləyirdim və kifayət qədər beynəlxalq təşkilatlarda tanınmış bir simasız. Və mən artıq, mənə elə gəlir ki, siz 7-8 aydır beynəlxalq müstəvidə fəaliyyətiniz demək olar ki göstərə bilmişsiniz. Bunun da qeyd etdiyimiz kimi dövlət dəstəyinin olmamasıdır. Açığı həm bundan bağlıdır, həm də ki, mən sizə deyim, buradan efirdən də qeyri-hökumət təşkilatlarına da deyim. Mən təşkilatım, sədr olduğum Vətəndaş Tədqiqat və İnkişaf İctimai Birliyi, məsələn, Dövlət Dəstəyi Agentliyinə qərar vermişik öz idarə heyətimizdən ki, heç vaxt müraciət etməyik, çünki mən orada təmsil olunuram, daha çox qeyri-hökumət təşkilatlarına imkan yaransın ki, oradan faydalansınlar. Bəli, məlumatım var, bu haqda məlumatım var, sizin fikrinizlə bağlı məlumatım var. Elan eləmişdim ki, mən... Bilirsiniz, beynəlxalq təşkilatlarla, BMT-nin ayrı-ayrı strukturları ilə işlədiyimə görə, o imkanlar olduğuna görə dövlətin maliyyəsi daha çox ehtiyacı olan qeyri-hökumət təşkilatlarına ayrılsın ki, yəni mən hər yerdə o monopolik bir yanaşmanı tamamilə əleyhinəyəm. Daha çox sizə deyim ki, elə o ictimai nəzarət məsələsinə də gələcəm. Çox təəssüf ki, burada belə narazı olduğumuz məqamlar var. Sadəcə burdan sizin efirinizdən istifadə edib bir daha deyirəm qeyd edərəm.
bir balaca səbirli olaq, biz də çox tələsirik, biz də çox narahatıq. Bizim əsas elə fəaliyyət istiqamətlərimizdən biri işğal altından azad olunmuş ərazilərimizə yönəlik layihələr olacaq. Yaxşı, vacib olan odur. Bu gün prioritet mövzudur. Çox yaxşı bəli. İstiqamətlər müəyyənləşdirmişik, meyarlar müəyyənləşdirmişik. Sadəcə nəzərə almaq lazımdır ki, bu prosedur bizdən asılı olan prosedur deyil. Həm Nazirlər Kabinetinin özünün qaydaları var, eyni zamanda da Maliyyə Nazirliyinin özünün prosedurları var. Bunun hamısını maksimum çalışacağıq ki, tez eləyək və daha faydalı... Köhan, bu mövzuya çox yer ayırdıq. Çox qısa bir cavab istəyirəm, başqa suallarım da var. Bəli. Deməli, QYT-lər bu il gözləsin mi qrant müsabiqəsini, bu il üçün? Yoxsa bu il çatdırmayasınız konkret? Mən sizə açıq deyim ki, mən utopik bir məlumat vermək istəmirəm ki, yox, mütləq biz çatdıracaq, eləyəcəyik, yoxsa yox. Bu bizim gələn həftəki iclasımızdan çox asılıdır ki, nə dərəcədə Maliyyə Nazirliyi, bizdə də məlumat yoxdur ki, yekun təsdiqləyib, yoxsa təsdiqləməyibdir. Gələn həftə bizə aydın olacaqdır. Bundan sonra mən daha rahat deyə bilərəm ki, qeyri-hökumət təşkilatları, mən əmin olun ki, o qədər şəffaf münasibət qururam ki, hamı ilə, mən bunu açıq öz statusumda yazacağım. Yəni, digər müşahidə şurasının üzvlərini bilmirəm, amma mən xoşlayıram ki, açıq, dürüst, sağlam münasibət başından quraq ki, bu narazılıq olmasın ki, bəs Günel, sən söz verildin ki, belə. Çünki eləmədiyim bir şeyi söz vermək istəmirəm. Amma gələn həftə inşallah aydın olan kimi mən bundan bağlı aydın statusu yazacağım. Çox təşəkkür edirəm. Günel xanım, çox vacib bir proseslə bağlı fikirlərimizi almaq istəyirəm. İctimai şuralara seçkilər. Bu da bizim üçün demək olar ki, çox ciddi bir mövzuya səbəb oldu. Təmsilçilik, ciddi narazılıq. Ümumiyyətcə, o nazirlikdə qeyd etdiniz, bir sıra hallarda o nazirliklərin özlərinin belə deyək ki, təyin etdikləri. Mən bilirsiniz ki, açıq danışan insanlar, onlar seçilməyiblər. Onlar təyinat alıblar həmin o nazirlərin deyək ki, ətrafında olan insanlar tərəfindən. Yəni, bir insan... Yəni, 10-12-14 ictimai şurada təmsil olunur. Bilirsiniz, bu dəhşətdir. Yəni, bunun adı yoxdur deyiləsi. Yəni, bunu tənzimləyən insanlar, bu qanunun icra olunmasına nəzarət edən insanlar, yəni, necə düşünmür ki, axı, fiziki baxımından bir insan bunu necə çatdıra bilər? Və bu da çox haqlı bir narazılıq yaradıb ölkəmizdə. Və bu proseslər, hətta hər zaman mən bunu ürək ağrısıyla deyirəm, bir ironiyaya səbəb olur, lağlağı obyektinə çevirirlər, adamı utandırırlar. Yəni, mən heç bir ictimai şurada namizətliyimi belə verməmişəm. Mən bugünə qədər bir belə şurada iştirak etməm, niyyətim olmayıb və düşünmüşəm ki, mənim üçün vacib deyilmi ölkənin əhəmiyyətli bir məsələsini ictimai şurada olub qaldırmaq? Onsuz da mən zaten... Onsuz da ictimai nəzarət funksiyonu. Bəli, zaten ürəyim o istədiyi məsələni sərbəst şəkildə qaldırıram. Yəni, bilirsiniz, bu proseslər də vətəndaş cəmiyyətinə müəyyən qədər kölgə salır. Çox təəssüf. Mənə, özümə də şəxsən çox zəng eləyən insanlar var, yazan insanlar var, qeyri-hükumət təşkilatının nümayəndələri. Bir tərəfdən də razılaşaq ki, mən QHT sədriyəndə hər şeydən əvvəl, nə olsun ki, agentlikdə müşahidə şurasının üzvü kimi də o QHT-nin təmsilçisiyəm mən. Baxın, bu şəraiti biraz da bizim özümüz yaratdıq, bu şəraiti əsas verdik. Qeyri-hükumət təşkilatlarına, tutaq ki, göstəriş gəlir ki, məsələn, Günəli bura sədr seçmək lazımdır. Niyə buna imkan verirlər? Əgər o nazirliyin təyinatıdırsa, niyə bu prosesə gedirlər? Və yaxud da ki, siz özünüz görürsünüz ki, necə bir ara, bir ay bundan qabaq bir ajataj yaranmışdı ictimai şuralarda təmsilçiliklə bağlı. Mən heç bir ictimai şurada təmsil olunmuram. Və bu qruplaşmalar şəklində, şəbəkələşmələr şəklində, saxta yollarla, açıq deyək də, saxta yollarla. Həqiqətən insanda sual yaradır da, mən demirəm ki, bunlardan hamısı bu cür fəaliyyət göstərir. Bir neçə uğurlu ictimai şuraları misal gətirmək olar. Amma bu ictimai şurada təmsil olunan QHT-lər anlamalıdır ki, siz həmin o qurumun PR-ı, brand menedjeri deyilsiniz. Siz orada o qurumun fəaliyyətinə nəzarət eləyəcək bizim səsimizsiz, xalqın səsisiz siz ki, sabah, məsələn, Daxili İşlər Nazirliyində hansısa bir problem yaranırsa, siz o qurumu ağa çıxartmağa çalışmayın da, misal çəkilir. Məsələn, Azərsuda, məsələn, nə bilim, Sosial Müdafiə Nazirliyində. Bir də ki, bilirsiniz, Niyaməti Məmmən, burada bir sualım da yaranır. Sosial Müdafiə Nazirliyində, məsələn, misal çəkirəm, yenə də bu elə deyil demək deyil ki, elədir.
İctimai şurada təmsil olunursa qeyri-hökumət təşkilatı, həmin qurumdan qrant alması, maraqların toquşması deyilmi? Birbaşa. Maraqların toquşması? Bəli, bəli. Hətta mən əlavə edərdim. Görürəm, siz bilirsiniz ki, mən bir siyasətçi olaraq hər zaman bu Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyində baş vermiş negatif halları qaldırıram, ictimailəşdirirəm. Bəli. Yəni, bax, mən bir faktı deyim ki, bugün ölkədə həmin nazirliyin özü rəsmi statistika verib ki, 107 mindən yuxarı insan pensiya təqaüdündə məhrum olub. Sosial müavinətin təxminən 90 mini sosial müavinətdən ləğv olunmuşlardı, 17 mində əlildi. Yəni, bu fərqi yoxdur, bütün hansı hallarda baş verməyindən asılı olmayaraq, bu vətəndaşın sosial rifahına ciddi təsir edir. 100 min insan nə deməkdir? Yəni, bunu mən yazıb, qeyd edib, bildirəndə əslində nə baş verir? Biz onu görürük ki, həmin o ictimai şurada seçilən bəzi insanlar, o nazirliklərin, söhbət bir nazirlikdən getmir, yəni digər nazirliklərə də aiddir. Onların o əldə etdikləri o ictimai şuranın o QT-ləri gəlib mənlə dırnaq arası savaş aparır ki, sən niyə nazirliyi tənqid edirsən? Əslində onların əlində bir rupor rolunu oynayırlar, yəni dəhşət budur. Təbii hamısına aid deyil. Yəni orada elə insanlar var ki, üzr istəyirəm Cənab, orada elə insanlar var ki, onların hər biri ictimai şuraların o orqanlardan çox üstə dayanan insanlardır. Əli Məmməd Nuriyev, Sahib Məmmədov və digərləri də Mavella xanım var, Səidə Qocamanlı, Rauf Zeyni. Bunlar ölkənin o necə deyirlər, ictimai şuralardan çox-çox üstə olan insanlardır. Bunların elə qaldırdığı bir məsələ kifayət eləyir ölkəmiz üçün, dövlət maraqlarımız üçün. Ancaq qeyd etdiyim ki, bəzi hallarda öz həmkarlarımız həmin o nazirliklərin bir troluna çevrilirlər. Yəni burada sanki qeyd etdiyiniz kimi, onda belə bəlli olur ki, belə bir ortaya sual çıxır ki, həmin o ictimai şuralarda təmsil olunanlar insanlara qrant verilməsin. Görək kim qalacaq orada? Kim onları müdafiə edəcək? Və yaxud başqa bir məsələ də var. İctimai iştirakçılıq haqqında qanunda İctimai Şura nəzarət mexanizminin həyata keçirən bir alətdir. Niyə İctimai Şuraların yayılmağı, yaranmasına bu qədər təşəbbüs göstərir nazirliklər, amma İctimai dinləmə keçirmirlər. İctimai sorğulara cavab vermirlər. Mənə bir dənə İctimai Şuranın hesabatını göstərsinlər. Fəaliyyətləri nədən ibarətdir? Siz hesabat hazırlamalısınız ki, bizə bu il 100 şikayət daxil olub bu məsələ ilə bağlı. Bu problemin... Bu 100 şikayətlər bunlar haqqında olubdur. Biz bunları həll eləmişik, bunları həll eləyə bilməmişik. Bununla bağlı bizim sığınacağımız olmadığına görə hökumətə tövsiyə edirik ki, məsələn, sırf bu sahə ilə bağlı yeni bir sığınacaq yaransın, gələcəkdəki büdcəsində... Bununla bağlı hansı araşdırma var, niyə məhdüməli? Mən görməmişəm. Qoyurlar cibinə və başlayırlar həmin nazirliklərin bəzilərini nəzərdə tuturam, bir daha qeyd etmək istəyirəm. Başlayırlar həmin nazirliklərin o maraqlarına xidmət etməyə. Yəni, bəzən haqlı olaraq bir insan, mən dediyim kimi, qaldırmışıq ki, yəni, axı bu əlildir, bu anadan gəlmə, baxırıq şəkilinə, sənətlərinə, yəni, mən bilirsiniz ki, partiya sədrinin müaviniyəm, millət vəkili Qudrət Həsənquliyevin müaviniyəm, ondan müraciətlərlə tanış olaram. İnanın, dəhşətə gəlir insanlar. Yəni, xəstə insanların əlillik, həqiqi əlillərin təminatı kəsilibdir, təqayüdü kəsilibdir. Yəni, bir daha qeyd etmək istəyirik. Günay xanım, saxta əlillik alan insanların hörmətli nazir Sahil Babayev ləğv edirsə, biz onu təqdir edirik, düz edir. Ancaq burada baş vermiş problemlər həqiqi əlillərdən gedir. Az təminatlı ailədən söhbət gedir. Həqiqətən də bugün o 200 manata möhtac olan o ailədən gedir. Yəni, biz bunun qarşısına alınması üçün məsələni gündəmə daşıyırıq. Bizim başqa niyyətimiz yoxdur. Bunu, məsələn, biz çox yaxşı bir məsələyə toxunduz da. Bu, bilirsiniz nəyə oxşuyur. Bunu biz zaman-zaman müzakirə edirəm öz həmkarlarımdan ki, biz açıq olmalıyıq, şəffaf olmalıyıq. Nəyə görə bəzi məmurlar var ki, dövlətdə təmsil olunur, onlar çox sevilir. Çünki çox şəffaf, açıq, həm problemləri deyir, həm nəyin öhdəsindən gələ bilirlər. Deyək ki, o nazirlikdə işləyən insanlar bu qədər şəffaf açıq deyil, amma ki, müşahidə, siz yaratmışsınız orada İctimai Şura, o İctimai Şura bunu işıqlandıra bilər də, axı siz asılı deyilsiniz nazirlikdən, siz nazirliyin işçisi deyilsiniz. Siz orada könüllülük əsasında fəaliyyət göstərən, nəzarət mexanizmini təmin edən bir qurumsuz. Siz özünüzü nazirliyin işçisi kimi aparacaqsınız, elə gedin nazirlikdə işləyəndə. Məsələn, bugün məndə onda suallar yaranır.
Biz, bəli, mən də təqdir edirəm ki, qeyri-qanuni həmin o sosial müavinatlar digər insanların sosial müavinatına təsir edir. Məsələn, məbləği artıra bilərik, daha çox insan rifahını təmin eləyə bilərik, amma siz əlillik dərəcəsinin müəyyənləşməsində Azərbaycanda problemlər var, Niyamətli müəllim. Ayağın, əgər dizindən altı yoxdursa, başqa dərəcə müəyyənləşir, dizdən üstü, bu onsuz da əmək qabiliyyətini itirir. Bu onsuz da... Bəli, çox bizim, ciddi bir problemdir. Olimpiyadada bizim para olimpiyacılarımız bizi necə sevindirir. Bəli, qızıl medallar, bəli. Artıq səhifimdə 5 medal əldə etmişik. Bəli, elə bir şərait yaratmalıyıq ki, əlilliyi olan insanlar üçün müyəssərlik məsələsi çox zəifdir Azərbaycanda. Yəni, əgər Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinə çox rahatlıqla buradan çağırış edirəm ki, əlilliyin kəsilməsindənsə siz bu müyəssərliyin yaradılması sahəsində fəaliyyət göstərin də. Niyə? Bütün gəlin gedib monitoring eləyən əsas dövlət qurumlarını da, binaları da və s. heç orada panduslar yoxdur. Qalmışdı ki, biz əlilliyin dərəcəsini müəyyənləşdirməklə bağlı yeni standartlar gətirdik. Bu məsələni gündəmə gətirsə və yaxud ictimai şuraların iclasları canlı keçirilə bilər, təqdim oluna bilər. Onlar hər iclasdan sonra, mən şəxsən görməmişəm, bir ikisində görmüşəm açıq, hər iclasdan sonra iclasın bir hesabatı kimi təqdim eləsinlər. Necə məsələn biz agentlikdə iclas keçirdik, mətbuata, hər yerə nə müzakirə elədik, kimi təyin elədik, nə etdik? Açıq, bəli. Açıq olmalıdır da bu. Açığı sizə deyim ki, hətta bəzi qurumlarda bu daha şəffaf keçirilir. Məsələn, miqrasiyada mən bunu görmüşəm. Açıq deyim ki, miqrasiyanın həm İctimai Şurasında görmüşəm bunu, həm də ki, özünüz də görürsünüz ki, kompetensiyada çıxır, canlı efirə qoşulur və yaxud təhsil nazirliyində görür ki, canlı efirə açıq. Facebook üzərindən. Facebook üzərindən çox rahatlıqla sualları cavablandırır. Bu şəffaflığı təmin eləmək üçün İctimai Şuralar o qrant məsələsindən də başqa, mən dəhşətə gəlirəm, bəziləri deyir ki, biz kart alacaq, tutaq ki, hansısa nazirlikdən. Vəsiqədir. Və hətta vəsiqəni yayırlar sosial şəbəkədə ki, mən vəsiqəylə təmin olmuşam. Yəni, tam razıyam. Günah xanım, belə bir vəziyyətdə sizə elə gəlmirmi ki, artıq o ictimai iştirakçılıq haqqında qanuna müəyyən əlavə və dəyişikliklərə ehtiyac var, zərurət yaranıb? Hazırlanıb, elə Əli Məmməd Məlimgilin təşkilatı tərəfindən hazırlanıbdır. Bilirsiniz ki, Zaur İbrahimli də bizim şuranın üzvüdür. Elə Zaur İbrahimli çox yaxşı bir təkliflər paketi hazırlanıb. Biz müşahidə şurası olaraq bunu müzakirə edib, o təkliflər paketini dövlətə təqdim eləmək istəyirik. Çünki həqiqətən, yəni prezidentin istədiyi nəzarət mexanizmindən çıxıb da artıq bu məsələ. Çox təəssüf olsun ki, bu o şəffaflığın təminatı deyil, Niyamətli müəllim. Gəlin razılaşaq ki, təminatı deyil. Və bunu həm dövlət qurumları da bilir, həm də ki, elə qeyri-hökumət təşkilatlarının özləri də bilir ki, bu qədər mütərəqqi ictimai iştirakçılığı təmin edən qanundan sui-istifadə olunur. Nazirliklərin öz marağı var. Hansı nazirlikində belə görsək də istəyər ki, oradakı o problem yaradan bir qrup olsun. Bunu qoyduqdağa həm də ki, biraz mənə elə gəlir ki, bu nəzarət mexanizmini mərkəzləşmiş və fərqli bir sistem qurmaq lazımdır. Bu təklifləri müzakirə eləyəndə biz cəmiyyətə də açıqlayacaq bunu. Necə ki, biz bilirsiniz ki, 2014-cü ildə qanunda baş verən dəyişikliklərlə bağlı hökumətə buradan da mesaj olaraq elə deyim ki, təkliflərimizi hazırlamışıq. Razıyam, bu mənim həm də şəxsi fikrimdir. Tamamilə açılıma getməsək də, addım-addım açılıma getməliyik. Məsələn, Azərbaycan ərazisində fəaliyyət göstərən, Azərbaycan ərazisində olan beynəlxalq təşkilatlarla, səfirliklərlə biz işləyə bilərik. Məsələn, elə bizim yaxşı nümunələrimiz var da ki, BMT-nin strukturları da bizim o BMT-yə biz özümüz üzvük, amma onların qrant verməsi prosesini çətinləşdiririk. Bəli. Hələ ki, ilkin Azərbaycan daxilində, xüsusilə Qarabağın inkişafına bu çox vacib bir, çox vacib bir məsələdir. Bəli, Qarabağın inkişafına təqdir olunmasıdır. Layihələri inkişaf elətdirməliyik də, biz inkişaf layihə oranı qurmaq lazımdır. Orada tək, indi bizim axı maliyyəmiz də o qədər çox deyil ki, çox sosial özünüz bilirsiniz ki, narazılıq da var. İnsanların ora geri qayıdışı, o prosesi hazırlama çox dərindir. Mina təmizlənməsi ən önəmli bir sahə. Ekoloji baxımdan çox üzr istəyirəm. Onlar bilirsiniz ki, ağacları belə qırıb apardılar. Üstəgəl bilirsiniz, gəlin bu məsələyə çox səhti yanaşırıq geri qayıtmağa, geri dönüşə bəzən. Dövlətdən də tələb eləyir. Qarabağa qayıdış. Bəli, dövlətdən də tələb eləyir ki, bunu eləsin. Biz adi bir misal gətirəm də, tutaq ki, mən məsələn Qarabağdanam. 10 yaşında çıxmışam.
Mən həmin o ərazidə kənd təsərrüfatından necə istifadə etmək lazımdır, həmin ərazidəki infrastrukturdan necə bilmirəm. Bu insanların orada hazırlaşıb göndərilməsi lazımdır da, düzdür. Bəli. Onun üçün də müəyyən zaman və müəyyən işlər görülməlidir. Yəni, Köhan, biz keçən həftə Prezident Administrasiyasının bir təşəbbüsü ilə bir sıra tanınmış qeytlər Ağdamda olduq. Biz dəhşətə gəldik, inanın. Böyük bir sarsıntı keçirdik. Çox dəhşət. Dəhşətli bir vəziyyətdir və biz nəinki evlərimizi, nəinki bütün meşələrimizi, bütün ərazilərimizi, yəni həqiqətən bu gün Ağdam Qafqazın Xrasimasıdır. Canlı bir şey görmədiniz orada. Yox. Biz çox mənim diqqətimi cəlb eləmişdi. Orada gedəndə bizdə yolda gedənlərdən bir nəfər dedi ki, mən heç burada quş görmədim, uçan quş belə görmədim. Yəni ağacları kökündən belə çıxardıblar. Yəni vəhşi bir mühit formalaşıb. Tamamilə doğrudur. Ona görə biz də istəyirik ki, bunu dövlət tək etməməlidir. Qeyri-hökumət təşkilatı olaraq biz də dəstək olaq dövlətə. Bu açılımlara gedək. Agentliyin fəaliyyəti, sonra bizim o daxili dövlətin verdiyi o qrant siyasətini doğru formalaşdıraq ki, doğru mənbəyə getsin də bu. Narazılıqlar hamıda var. Çünki bilirsiniz, bəzən çox təəssüf olsun ki, baxırsan, təşkilat 2 aydır qeydiyyatdan keçib, 400 min məbləğində buna qrant ayrılıbdır. Bu, 40 min idarə etmə qabiliyyəti olmayan bir təşkilat. Birdən-birə bu məbləği necə idarə edəcəkdir? Bu nəzarəti necə həyata keçirəcəkdir? Ona görə hələ görüləsi işimiz çoxdur, amma QHT-lər də bizdən incik düşməsinlər. Biz də özümüz də qeyri-hökumət təşkilatının təmsilçisiyik. Biz də istəyirik ki, bu proses tez başlasın. Biraz səbirli olaq, daha yaxşı olacaq. Köyxan, bizim vaxtımız yaxınlaşır, çox az qalıb. İstərdim, həftə ərzində ölkəmizdə baş vermiş bir hadisəyə də şərh edəsiniz. Gorus-Qafan yolunun Azərbaycan tərəfindən bağlanması. Bəli. Yəni, bu bir neçə saat ərzində hətta Paşinyan Azərbaycan ərazilərinin o adları ilə çay zəmini, Eyvazlını açıq şəkildə parlamentin iclasında, Nazirlər Kabinetinin iclasında səhv etmirəmsə qeyd etdi. Yəni bu proseslərdə Azərbaycanın bir daha diktet olunan tərəf olduğunu ortaya qoydu. Paşinyan çox fərqində olan bir insandır ki, həmin o yol onların blokadadan çıxaran yeganə yoldur. Eyni zamanda da Paşinyan bilir ki, 44 günlük müharibə ilə Azərbaycan yalnız işğal altında olan torpaqlarını geri qaytarmadı. Həm MİF olaraq Ermənistan MİF-ini çöktürdü, yenilməz ordu MİF-ini çöktürdü. Ona kimin silah verməsindən asılı olmayaraq Azərbaycanın daha güclü olduğunu göstərdi. Və Paşinyanın bir çıxışı var idi, bilirsiniz o bəyannamə ilə bağlı ki, mən minlərlə erməni əskərinin canını xilas elədim. Bəli, bəli. 25 min, 20 konkret rəqəm də demişdim. Bəli, əskər anında onları məhv eləyəcəkdi Azərbaycan. Mən sizə açıq deyim ki, burada Azərbaycanın bu güclü tərəf olması ilə yanaşı, elə bunu əlaqələndirək ondan ki, bizim davamız niyamətim, bundan sonra başlayır. Beynəlxalq təşkilatlar üstümüzə gələcəklər. Siz bilirsiniz ki, qalibin düzdür, yanında dururlar, amma Ermənistan o qədər belə bir məkirli siyasətçidir. Onların o, demək istəmirəm də, dinlənir əli gələn, onların o kiçik qardaşları, o qədər faktorlar var ki, onları istifadə edirlər, yazıq bir millət donuna giriblər. Bundan sonra bizim başlayacaqdır. Amma bir məsələni də qeyd eləmək istəyirəm ki, Paşinyan hal-hazırki vəziyyəti anlayır. Başa düşür ki, bir azdan sonra baxarsınız, belə bir mesajlar gedəcək ki, gəlin Azərbaycanla birgə yaşayış modelini işləyək, gəlin Azərbaycana tərəf gedək, iqtisadi layihələr eləyək. Öndə Zəngəzur dəhlizin açılma prosesi var. Bəli, bəli. Yəni, üç tərəfli müqavilə var, Rusiya, Azərbaycan, Ermənistan arasında. Əslində o müqaviləni, çox təəssüf olsun ki, bəzi bizim baş bilənlər fərqli şərh edir. Orada çox incə məqamlar var ki, məsələn, hətta BMT-nin, UNHCR-ın orada salınması, bu bizim lehimizə olan qərarlar olacaqdır. Və mən fikirləşirəm ki, hal-hazırda düzdür, indi mənim özümün şəxsi mövqeyimdir ki, mən sülh məramlarının orada olmasından narahat olan adamam. Bu da tarixin müxtəlif dövrlərində bizim üçün Rusiyanın mövqeyidir. Hə, razı, bir az rahatlığımız ondadır ki, siyasi baxımdan elə bir diplomatiya yeritmiş ki, Rusiyanı hakimiyyət müəyyən bir qismdə təsirini azaldıbdır.
bu baxımdan rahatlıq var. Yox, icazə verin, mən bunu hər zaman qeyd edirəm bu mövzuya toxunanda. Yəni biz 30 il ərzində 20% torpağımızda olmamışıq. Amma o həmin o bizim 20% torpağımızda Rus əskəri olub. Ruslar orada olub əskər olaraq. Yəni bilirsiniz ki, Ermənistanda onların bazaları var, hərbi texnika. Yəni prezident də hər zaman qeyd edib ki, Rusiya böyük silahlar verir. İskəndər raketinə qədər Ermənistanı təhsis etmişdi. Ancaq nə baş verdi 44 günlük müharibədən sonra? Mən də qeyd etdiyim kimi zaten Rus qoşunu orada var idi. Biz öz şəhidlərimiz hesabına, xalqın orduya çevrilməsi hesabına həmin o 20%-in 16%-ını işğaldan azad etmişik. Bugün faktiki 4%-da sülh məramlı qoşun durur. Yəni biz siz bu ictimaiyyət üçün də diqqətinə çatdırmaq istəyirəm ki, biz zaman-zaman İlham Əliyev, Azərbaycan dövləti öz torpağının azad olunmasında bütün vacib olan addımları atıbdır. Və bir son olaraq üzr istəyirəm. Deyək ki, biz gördük ki, ABŞ ordusu Əfqanistandan tərk etdi. Yəni orada duruş gətirə bilmədi. Yəni biz 10 noyabr bəyannaməsində Azərbaycanın ərazi bütövlüyündən, suverenliyindən söhbət gedir. Orada imza atılıbdı. Azərbaycan Dağlıq Qarabağın ərazisi kimi. İstənilən vaxt biz 10 noyabr bəyannaməsində baxa bilərik və bilirsiniz ki, sülh məramlı qüvvələri müəyyən bir addımları olanda ictimai narazılıq pik həddə çatır. Biz sosial şəbəkələrdən bunu görürük. Bəli, və dövlətimizi də müdafiə edib bütün xalq olaraq Nəinki Azərbaycan xalqı, qardaş Türkiyə dövləti, Pakistan öz mövqeyini bizim mövqeyimizi müdafiə edir, bəyan edir. Yəni, ben qeyd etdiyim kimi, sülhməramlı qüvvələr bugün faktiki 4%-a sığışıb. Əslində, bəli, bu yanaşmada var. Sadəcə yenə deyirəm ki, mən Rusiyanın bu 44 günlük müharibədə mövqeyi sözsüz ki, diplomatiya nəticəsidir. Kim nə deyir desin? Və bizim hamıya da deyirəm bunu, müstəqil adını qoyan müxalifət ki, bizim inkar edəməyəcəyimiz, inkar edə bilməyəcəyimiz qüvvədir Rusiya. Biz istəsək də istəməsək də Rusiya imperiyada da, Rusiyanın hər zaman Qafqazda gücü olub. Təsəvvürünüzə gətirin ki, böyük bir Sovet imperiyası dağılıbdır. Bəli, onun varisidir. Bəli, bəli. Əslində Ermənistanı yaradan da Rusiyadır. İndi təsəvvürünüzə gətirin ki, bu boyda bütün o Gürcistanı, Belarusiyadakı, hamısını biz bilirik. Bu gedən bu prosesləri. Ukrayna. Eyni kökənli xalqlardır. Təsəvvürünüzə gətirin ki, bugün Ukraynada bütün Rusiya televiziyaları Ukraynanın əleyhinə kampaniya yapar. Amma mən bir məsələdə çox rahatladım. Sözün açığı, bu da cənab prezidentin bir sözü idi, dedi ki, kim Ermənistana kömək eləyir eləsin, onsa da qənimət parkında yer var. Bəli, ikinci yerimiz var. Bu mənim çox xoşuma gəldi, rahatlatdı biraz bir vətəndaş kimi ki, yəni biz bu məsələdə hökumətimizin siyasi iradəsi bizim üçün çox əsasdır ki, biz heç bir halda güzəşdə getməyəcəyik. Güzəşdə getməyəcək, üstə gəl o Zəngəzurla bağlı, o şərqi Zəngəzur ifadəsi. Qərbi Zəngəzur, bəli. Deyəsən, prezident dedi də, qərbi Zəngəzur varsa, şərqi Zəngəzur da var. Bəli, şərqi Zəngəzur varsa, qərbi Zəngəzur da var. Mən aydınlıq gətirim, Gürün xanım, qərbi Zəngəzura daxildir Qafan, Qoruz, Qara Kilsə, o dövr, yəni Azərbaycanın qədim torpaqları olub ki, onlar bizim atababa yurdumuzdur. Yəni, mən əslən Zəngəzurluyam. Bizim babalarımızın orada Dərələz də Azərbaycan ərazisidir. Bəli, o da İravan, Dərələz, Göyçə. Yəni, bütün bunlar hamısı qədim Azərbaycan torpaqlarıdır. Yəni, sonra onu adları ilə çəkməsi, adları ilə səsləndirməsi bu insanlarda bir inam yaradır ki, biz də dədə-baba torpaqlarımıza qayıda biləcəyik də nə zamansa. Çünki odalar bizim ərazimiz olubdur və bu istək... Basar keçər. Yəni, bax, həmin o qeyd etdiyimiz ermənilər ki, onu Vardenes adlandırır. Bizim qədim torpağımız prezidentin də qeyd etdiyi kimi Basar keçərdir, Göyçə mahalıdır. Yəni, onlar böyük bir mahallardır. Siyasi iradədən vaz keçmək lazım deyil. Yəni, əslində bizim də bu düşüncəli insanların da, biz zaman-zaman siz bilirsiniz ki, mən hakimiyyətin müəyyən siyasətini tənqid eləmişəm. Sosial siyasəti hələ də tənqid eləyirəm ki, sosial siyasətdə normal bir haldır. Çox geri qaldığımız hissələr var. Məsələn, diaspora ilə bağlı zaman-zaman çox tənqid eləmişəm ki, axırı təşkilatlanaq, bunu eləyək. Yəni, bu Xarici İşlər Nazirliyinin nə tək öhdəsində olsun, nə diaspora komitəsində, bəs bizim göndərdiyimiz səfirlər, onların elə əsas fəaliyyəti diaspora olmalıdır da. Yəni, bizim zaman-zaman tənqid elədiyimiz məqamlara baxmayaraq, Qarabağ məsələsində mənə ən sevindirən tərəf odur ki, hakimiyyətin mövqeyi xalqın mövqeyidir.
Yəni bu ərazilər bizimdir, biz bu ərazilərdə qalmalıyıq. Və çox doğru qeyd etdiniz ki, Rusiya faktorunu bu diqqətdən qaçırtmamalıyıq. Çox ciddi bir faktordur. Necə qaçırda bilərik? Biz necə bunu istisna eləyə bilərik ki, Ukrayna eyni kökdən olan, elə bilin ki, Türkiyə ilə Azərbaycan kimidir də. Bəli, bəli. Getdi Krımı çox rahatlıqla ihlak elədi və salam. Və son olaraq, çox xahiş edirəm, qısa bir cavab verək, vaxtımız yekunlaşdı. Və bu həftə ərzində Krım platforması oldu. Bəli. Və bu da müəyyən qədər siyasətlə məşğul olan insanların, vətəndaş cəmiyyətinin nümayəndələrinin müzakirəsinə səbəb oldu. Yəni, Azərbaycan həmin platformaya daxil olmadı, iştirak etmədi. Və əslində, mənim şəxsi mövqeyim budur ki, çox doğru bir addım atıldı və Azərbaycan həmin o Krımda, Ukraynada keçirilmiş o tədbirə qatılmadı. Ancaq Azərbaycan hər zaman Ukraynanın ərazi bütövlüyünü tanıdığını bəyan edib. Yəni, bu münasibətlərin normal qonşuluq münasibəti səviyyəsində olub, ancaq çox doğru bir yanaşma oldu ki, qeyd etdiyim kimi, biz Rusiya məsələsində çox həssas zamandır. Həssas bir məqamdır və doğru addım atıldı. Mən belə düşünürəm. Siz necə düşünürsünüz? Mən sizə açığı deyim ki, bu məsələdə mən razıyam ki, indi bəziləridir ki, biz mütləq Krım platformasında olmalıydıq, biz mütləq orada təmsil Azərbaycanın bir dövlətin digər dövlətlə münasibətlərini tənzimləyən təkcə platformalar, görüşlər deyil. Bizim Ukrayna ilə həm iqtisadi, həm siyasi zəmində kifayət qədər dərin münasibətlərimiz var və Ukrayna bilirsiniz ki, buradakı səfiri Qarabağda necə gözəl mesajlar verildi də Qarabağ Azərbaycanda vəsir və Ukraynanın siyasi elitası, siyasi idarə ediciləri də çox gözəl bilir ki, Azərbaycanla Ukraynanın münasibətləri ərazi bütövlüyü çərçivəsindədir. Amma açıqsa deyim ki, bu baxımdan mən də xüsusilə bu hal hazır ki, həssas bir məqamda Azərbaycanın orada qatılmamasının tərəfdarıydım. Çünki bu doğru atılmış bir adımdır. Bizə hər şey siyasətdə belə gəlir ki, yox biz həmən reaksiya verək, amma siyasət biraz uzaq görənliyi belə verir. Ona görə də bu həssas məqamlarda necə ki, hər şeydə deyirik, səbir, təmkin lazımdır. Məncə burada doğru addım atır. Gülxan, çox təşəkkür edirik. Siz sağ olun dəvət üçün, çox sağ olun. İmkan yaratdınız ki, həm QHT-lərə ödək sözümüzü deyək, həm də fikirlərimizi çox sağ olun. Çox təşəkkür edirik. Hörmətli tamaşaçılar, xatırladım ki, bugünkü qonağımız Azərbaycan Respublikasının Qeyri-Hökumət Təşkilatlarına Dövlət Dəstəyi Agentliyinin Müşahidə Şurasının üzvü, tanınmış hüquq müdafiəsi Günel Səfərova idi. Sağ olun.